için Aslanlı. Bu video YouTube kanalına yerleştirdiğim benim ilk videomdur. Öncelikle sizlere YouTube kanalımın mahiyeti hakkında kısaca bir malumat vermek isterdim. Bu kanalı niye açtım? Videoları sizlerle niye paylaşıram? Öncelikle onu deyim ki, ben özüm rəssamlıqla məşğul oluram. Rəssamlığa təxminən uşaq vaxtlarından başlamışam. Özüm çəki-çəki öyrənmişəm. Ancaq son 5 ilə yaxındır ki, bu işlə sırf ciddi olaraq məşğul olmağa başlamışam. Ancaq əslində rəssamlıq üzrə heç bir təhsilim yoxdur. Öz ixtisasım turizmdir. Bununla heç bir əlaqəsi yoxdur. Yalnızca rəssamlığı çox sevdiyim üçün bu sənətdə belə deyək, başlamağa qərar verdim. Rəssamlığa necə başladım? Necə öyrəndim? Ümumiyyətlə, müəllimim olmadığı halda bu mənim üçün çox çətin idi. Ancaq mənə YouTube kanalları bu barədə çox böyük köməkliyi dəydi. Köməkliyi nədən ibarət oldu? Ümumiyyətlə, ilk dəfə YouTube kanallarında rəssamlıq haqqında araşdırmalara başlayanda mən fikir verdim ki, Azərbaycan dilində olan videolar demək olar ki, yoxdur. Türklərlə bəzi videolar vardı, ancaq daha çox köməyimə çatan xarici kanallar oldu. İstər Rusiya olsun, istər Avropa, istər Amerikada olan YouTube kanallarından öyrəndim. Ümumiyyətlə, ilk dəfə necə öyrənməyə başladım? Qısa olaraq orada videolar yerləşdirilirdi. Göz necə çəkmək olar, deyək ki, üz necə çəkmək olar, hansısa bir mənzərəni necə çəkmək olar. Hər birini öncə qısa-qısa öyrəndim. Deyək ki, insan çəkmək istəyirdim. İlk dəfədən bu mümkün deyildi alınsın. İlk öncə gözləri çəkməyə öyrəndim, sonra burun, sonra dodaqlar və axırda bunları birləşdirdim və bir yerdə çəkməyə başladım. Gördüm ki, insan çəkmək haradasa məndə alınmağa başladı. Yavaş-yavaş bunu getdikcə təkmilləşdirdim. Sonra mənzərələrə və s. keçid elədim. Arxada gördüyünüz bütün əl işləri mənim özümə məxsusdur. Bugünkü gün 5 il ərzində gəldiyim bu səviyyəyə görə mən YouTube kanallarında yerləşən bir videolara borcluyam. Məhz bu səbəbdən öz YouTube kanalımı yaratdım və bundan sonra bildiyim rəssamlıq haqqında olan bütün incəlikləri sizlərlə videolar vasitəsilə paylaşacağım. Əgər hazırsınızsa, eləsə keçək birinci dərsimizə. İlk dərsimiz nədən ibarətdir? Təbii ki, bütün sənətlərdə olduğu kimi işin öncəliklə bünövrəsindən başlamaq lazımdır. Bünövrəsi nədən ibarətdir? Bünövrəsi rəssamlıqda istifadə etdiyimiz ləvazimatlardan başlayır. Bugünkü gün mən sizə bu ləvazimatların nələr olduğundan, onların necə istifadə eləməli olduğunuzdan bu haqda danışacağım, məlumat verəcəm. Stolumun üstündə gördüyünüz ləvazimatlar rəssamlığın bir çox texnikalarına aiddir. Öncəliklə, siz ləvazimatlar haqqında məlumat alacaq, sonra isə hansı texnikaya yiyələnmək istədiyinizi, hansı işi görmək istədiyinizi özünüz qərar verəcəksiniz. İlk öncə sizlərə mənim özümdə rəssamlığa başlayarkən istifadə etdiyim karandaşlardan danışacağım. Karandaşları haradan əldə edə bilərsiniz, onların firmaları nələr olmalıdır, bu haqda videonun altında mütləq məlumat bölməsində sizlərlə bu haqda paylaşacağım. İlk öncə onu deyim ki, istifadə etdiyim ləvazimatları rəssamlıq mağazalarından almağa sizə məsləhət görürəm. Çünki məktəbli ləvazimatlarından ya da hansısa bir marketlərdən aldığınız ləvazimatlar bir o qədər profesional olmur, rəssamlığa bir o qədər yararlı olmur. Bu da sizin işinizin istədiyiniz səviyyədə alınmasına belə deyək, çətinlik törədə bilər və sizə həvəsdən sala bilər. İlk öncə rəssamlıq ləvazimatlarından alacağınız, əgər karandaşlarla başlamaq istəyirsinizsə, bu karandaşları almağa məsləhət görürəm. Bu karandaşların üzərində rəqəmlər yazılır və məsələn, mənim əlimdəki karandaşın üzərində 8B yazılıbdır. 8B nə deməkdir? 8B bu karandaşın qalınlığını, yağlılığını bildirir. Və burada 8 rəqəmi artdıqca, yəni 9, 10, 11, 12 olduqca bu karandaşın daha qalın və tünd çəkməyini bildirir. İstəsəniz karandaşları tək-tək də ala bilərsiniz, istəsəniz bir başqa halında da ala bilərsiniz. Və həmçinin sizə bir ədəd pozan lazım olacaqdır. Pozanların
Hansından alabilirsiniz? Bu elimde gördüğünüz pozdan istediğiniz formaya düşür. Bu da size ne de kömekli edir? Deyelim ki bir resim çekmişsiniz, onda ince bir hata eləmişsiniz. Hansı ki büyük pozdan pozsanız, resmin bir hissesini körlamış olabilirsiniz. Bunu istediğiniz kimi nazik bir forma salıb, o hissini bununla pozabilirsiniz. Karandaşlarımızı aldık. Bəs hansı kağızlardan istifadə edək? Bu haqda isə məsləhətim A4 kağızlarıdır. Bu əlimdə gördüyünüz A4 kağızlar paçka halında olur. İçərisində 500 ədəd kağız olur. Bu isə sizə demək olar ki, bəlkə də bir il bəs edə bilər ki, siz bunlardan istifadə edib öyrənə bilərsiniz. Baxır siz nə qədər rəsimlər çəkəcəksiniz. Bu kağızları hardan əldə edə bilərsiniz? Kağızları bütün marketlərdən, məktəbli ya da rəssamlıq ləvazimatlarından əldə edə bilərsiniz. Qiyməti təxminən 6 manat civarında olur. Karandaşlardan sonra sizə qrafika sənəti haqqında danışmaq istəyirəm. Qrafika sənəti nədir? Bunu mən sizə əyanlı olaraq göstərib anlatmağa çalışacağım. Baxın, bu əlimdə gördüyünüz qrafika sənətinə aid olan əmişlərimdir. Burada bir tərəfdə Salvador Dali'nin portretini çəkmişəm, bir tərəfdə isə Bakı şəhərimizin gözəl bir görüntüsünü yaratmağa çalışmışam. Bunları mən nələrlə etmişəm? Bunları mən markerlərlə etmişəm. Markerlər nələrdir? Baxın, bu əlimdə gördüyünüzün adı markerdir. Bunlar da karandaşlarda olduğu kimi tək-tək də əldə edə bilərsiniz. Belə bir paçka halında da ala bilərsiniz. Paçka halında 36 ədədlik də olur, 42-lik də olur, 60-dan yuxarıda olan paçkalar mövcuddur. Mən bunları hardan əldə edirəm? Mən bunları 28-də yerləşən rəssamlıq mağazasından əldə edirəm. Orada qiymətləri daha münasibdir. Bir-bir aldıqda bir dənəsinin qiyməti 70 qəpiyə olur. Bunlar isə iki ucluqlu olur. Biri belə bir qalın ucluğa malikdir, hansı ki böyük bir hissəni rəngləyəndə sizə yardımcı ola bilər. Bir hissəsi isə belə bir nazik formada olur. Daha çox hansısa nazik xətlərdən biləyim, rəsimləri çəkərkən sizə yardımcı ola bilər. Və təkcə qrafikada bu markerlərdən deyil, həmçinin çirnel, qara uçqalardan da istifadə olunur. Bu uçqalar da bunlardır. Bunların da qiyməti 40 qəpikdir. Tək-tək halda satılır. Belə deyim, markerləri mən 36 ədədlik almışam. Səhv eləmirəmsə 25 manata almışdım bu dəsti. Ancaq bu təxminən hardasa mənə 7-8 aydır ki, arxada gördüyünüz bütün əl işlərini və ondan daha çox əl işini çəkməkdə köməklik edib. Və demək olar, ilk gün necə almışam, elə də qaldı. Ancaq bu gördüyünüz qara uçqalar bir o qədər də uzun ömürlü olunur. Təxminən 4-5 rəsimdən sonra bitir. Ancaq bu sizi qorxutmasın. Çünki rəsimlərdə markerlər qədər çirnel uçqalara ehtiyac qalmır. O daha çox kənarlarını konturlayarkən istifadə olunur. Bəs bu qrafika sənətində hansı kağızlardan istifadə olunur? Artıq burada A4 kağızlardan istifadə etməyinizi məsləhət görürüm. Çünki markerləri kağızın üzərinə çəkərkən o birisi tərəfdən çıxır və bu da kağızda bir o qədər də belə deyim, xoşa gələn görüntü yaratmır. Burada mən öz əl işlərimdə göstərdiyim kimi markerlərin öz al əlvanlığını saxlaya bilmir. Bu baxımdan mən sizə sırf qrafika üçün, markerlər üçün olan kağızlardan məsləhət görürəm. Bunları albom şəklində də ala bilərsiniz və ya mən daha çox istifadə etdiyim və sizə də məsləhət gördüyüm Wattman kağızlardan istifadə edə bilərsiniz. Wattman kağızlar, bax, bu əlində gördüyünüz kağızlardır. Bunlar nəinki rəssamlıq ləvazimatlarında, həmçinin məktəbli ləvazimatlarında və marketlərdə də satılır. Qiyməti təxminən 50-60 qəpik arasında
dəyişir. Niyə bunları məsləhət görürəm daha çox? Çünki bunların istədiyiniz, belə deyim, ölçülərdə qayçını kəsib istədiyiniz qədər istifadə edə bilərsiniz. Ancaq albomlar da say bu qədər çıxmır və belə deyim, büdcənizə təsir eləyə bilər. Bu baxımından daha əlverişlisi batman kağızlarından istifadə edə bilərsiniz. Markerlərdən sonra növbə gəldi ketanlara. Mən sizə ketanlar haqqında danışmaq istəyirəm. Ketanlar ümumiyyətlə qiymətləri müxtəlif olur. Təxminən 2-3 manatdan başlayır. Qiymətlər daha böyük 10, 15, 30, 40 və daha artıq ola bilir. Qiymətlərin dəyişməsi nə ilə bağlıdır? Qiymətlər əsasən ketanın natural, yəni əsl ketan olmasından və ya sintetik olmasından, həmçinin onun ölçülərindən aiddir. Mən sizə indi əlimdə olan ketanlardan birini göstərəcəm. Belə bir ketan da əldə edə bilərsiniz, hansı ki bu ketan bir ədəd deyil, 4 ədəd nabor şəklində satılır. Burada gördüyünüz 50-nin 70-ə, 40-ın 50-yə, 30-un 40-a və 20-nin 30-a ölçüsündə 4 ədəd belə bir ketan almışam. Bunu 17 manata əldə eləmişim 28-dəki rəssamlıq ləvazimatlarına. Və həmçinin mən sizlərə belə bir nabordan danışmaq istəyirəm. Mən bu naboru bütünlüklə belə almışam, ancaq siz bunu tək-tək də ala bilərsiniz. Bunun tək-tək qiyməti 2 manat 50 qəpikdir. Belə bir kiçik nabordur. Bunun içinə nələr daxildir? Bunun içinə bir ədəd onun ona ölçüsündə ketan və arxasında kiçik miniatür Malbert yerləşir. Malbert ümumiyyətlə nə deməkdir? Malbert bu arxada gördüyünüz ketanı qoymaq üçün istifadə olunan belə bir qurğudur. Bunun kiçik forması isə belə bir formada yaradılıbdır. Məncə çox maraqlıdır. Həmçinin belə bir rəsim çəkib yaxınlarınızı hədiyyədə edə bilərsiniz. Mən ancaq çox istifadə edilmə görə tək-tək almaqdansa bütün naboru almağa üstünlük verirəm. Çünki bütün naboru aldıqda endirimlər təbii ki olunur. Bu daha da sərfəlidir. İndi isə sizə fırçalar haqqında danışmaq istəyirəm. Fırçalar ümumiyyətlə bir çox belə deyim, materiallarda ola bilər. Sərt və ya yumuşaq. Bunlar isə harada istifadə edəcəyinizə görə dəyişir. Məsələn, belə bir ştırna deyilən fırçalar var ki, bunların tükləri cod olur və bunlar yağlı boyada istifadə olunmaq üçündür. Bunların belə bir qalın, belə dairə formada olanlar da var. Bu hansı ki, rəsim çəkərkən bəzi yerlərdə belə toxunuşlar eləmək üçün istifadə olunur. Bunlar həmçinin tək-tək halda və nabor halda satılır. Nabor halda bunu mən almışdım 5 manata. İçərisində isə, səhv eləmirəmsə, 4 ədəd var idi. Və bunları da həmçinin tək-tək də ala bilərsiniz, nabor halını da ala bilərsiniz. Tək-tək aldığınızda, məsələn, bu mənim əlimdə gördüyünüzün qiyməti 1 manatdır. Bunlar adətən 80 qəpik, 1 manat, 1 manat 80 qəpik deyə, 1.90 deyə bu civarlarda dəyişib dəqiq qiymətləri demək mümkün deyil. Çünki hər bir fırçanın ayrı-ayrıcılıqda başqa bir qiymətləri var. İlk dəfə başlayırsınızsa, 3-4 növdə fırçaların olması sizə kifayət edər. Bunlardan biri belə bir dairəvi fırçalardır. Göstərim. Biri məsələn belə bir kvadrat şəkildə, baxın, belə bir kvadrat şəkildə olan fırçalardır. Bunlardan həmçinin nazik formada da belə bir fırçalar ala bilərsiniz. Mütləq ki, fırçaların içində bir ədəd də olsa belə kiçik ölçüdə olmalıdır və həmçinin belə bir indi şəkildə də fırça ala bilərsiniz. Biraz yelpəyə oxşuyur, belə bir formada olur. Bunun isə qiyməti 3.80-dir. Fırçaların qiyməti ümumiyyətlə daha da baha ola bilir. Bu əsasən firmalarına görə dəyişir, Çin istehsalıdır ya da xarici Avropadan gələnlərdir. Ancaq çox da bahalı bir fırça almağınıza gərək görmürəm. Çünki
Fırçalar mesela ben özüm çok da uzun bir zaman istifade edemiyorum. Çalışırım tesirde işim daha rahat olsun işlememe göre. Ona göre demiyorlar ki bütün ressamlık lavazımatlarında satılan fırçaların değerleri o kadardır. Bu fırçaların daha kısa formada olanları var. Böyle eyni materyalda. Bunun farkı nedir? Farkı ondadır ki resmi çekerken bacardığınız kadar uzakta durup çekmenize yardımcı edip mesela bu fırçanı görürsünüz uzunluğu bu kadar bununki ise kısa. Neye göre uzaktan durup çekmelisiniz? Çünkü ne kadar resme uzaktan baksanız bir o kadar səhvlerinizi görürsünüz. Ümumiyyətlə resmi çekerken 10 dakikadan 15 dakikadan bir en azı resminden uzaqlaşıb kenardan resmi izleyebilirsiniz. Biraz ara verip de bir 5 dakikalık ara verip izleseniz daha yaxşı öz səhvlerinizi göreceksiniz. Ve hemçinin böyle bir yumuşak tüklü fırçalarda mövcuddur. Baxın, bunun yuxarı hissəsi ovaldır. Mən oval fırçaları daha çok sevirəm. Daha rahatdır mənə istifadə edəm. Bunlar da 80 qəpiyə olur. Belə bir fırçaları siz həm vitraj sənətində istifadə edə bilərsiniz, həm də akrillə kətan üzərində çəkərkən istifadə edə bilərsiniz. Həmçinin belə deyim, belə bir yumuşaq fırçaların belə bir nazik uzun olan belə deyim, belə bir versiyaları da mövcuddur. Bunlar da 80 qəpiyədir. Bunların daha da kiçikləri belə bir formadadır. Bunlar ise bak gördüğünüz belə bir ağ fırçalar. Bunlar 30 qəpiyə olur. Ümumiyyətlə bu fırçalara daha çox rəqəmlərlə olur. Bunlar ən kiçik fırçanın rəqəmi sıfırdır. Sıfır fırçaların ucları iğnədən biraz qalın olur, belə deyim. Ondan sonra məsələn bu əlimdə gördüyünüz 4 rəqəmli olan fırçadır. Bu da nazik fırçadır. Bunlara əsasən mən vitrajlarda istifadə edirəm. Həmçinin belə bir böyük fırçalardan da istifadə edə bilərsiniz. Baxın, məsələn bunun materialı belə yumuşaq bir fırçadır. Bunlar daha çox akrildə işinize yaraya bilər. Həmçinin rəsim çəkib bitirdikdən sonra üzərini laklamaqda da istifadə edə bilərsiniz. Və ştinanın, yəni qalın tüklü fırçanın belə bir versiyası da mövcuddur. Bunlar da qalındır. Çox böyük bir tablolarda ən çox istifadə olunur. Böyük yerləri rəngləmək üçün təxminən 2 metr uzunluğunda olan kətanlardan. Yəni bunu ilk başlayırsınızsa almanız bir o qədər önəmli deyil. Əsasən bu fırçalardan hər hansından 3-4 ədəd alsanız sizin işinizə belə deyim köməklik göstərər. Fırçalar haqqında gələk ən əsas məsələyə. Fırçaları aldınız, istifadə elədiniz və bunları nə ilə təmizləməlisiniz? Fırçalarınızı hansı boyalar üçün istifadə eləmisinizsə və təmizləmək üçün də ona uyğun vasitələrdən təmizləməlisiniz. Məsələn, deyək ki, fırçanızı istifadə eləmisiniz akrillər üçün. Akril özü suyla istifadə olunan bir boya olduğuna görə təbii ki, bunda suyla yumağa ihtiyac olacaqdır. Suyla yumaq üçün isə sizə bir ədəd boş evdə istifadə eləmədiyiniz bankadan istifadə edə bilərsiniz. Bu bankaya suyu doldurursunuz. Çəkdiyiniz zaman fırçanı suyun içərisində belə deyim, yuyub. Ondan sonra bir ədəd yanınızda mütləq ki bir dəsmal olsun. O dəsmalın üzərinə silirsiniz. Ümumilikdə rəsiminiz bitdikdən sonra isə fırçalarınızı krantın altında yumağı məsləhət görürəm. Çünki onlar nə qədər təmiz olarsa bir o qədər uzun ömürlü olar. Deyək ki, fırçalarınızı yağlı boyalar üçün istifadə ettiniz. Yağlı boya adından da belli olduğu kimi yağlıdır və bunlar onun özünün yağ vasitəsilə istifadə olunur və yağlı boya fırçaları daha çox qurudur. Akril bəlkə də bir müddət boyaların içində qalsa, o qədər qurumasa belə yağlı boyanın fırçaları daha tez belə deyim məhv olur. Bunun üçün isə mütləq sizə lazım olacaqdır. Tikinti materiallarında satılan tiner veya rastvaritel de değildir. Tiner ümumiyyətlə qoxulu bir maddədir. Təxminən yarım litirliyi olur 1 manat. Siz ona da yenə də belə bir bankaya töküb istifadə edə bilərsiniz. Həmçinin tineri bir dəfə istifadə edib atmanıza ehtiyac yoxdur. Bankaya töküb doldurursunuz təxminən yarıya qədər. O tam kirlənib qaralana qədər siz ondan belə deyim ən az bir 4-5 rəsimi çəkə bilərsiniz. Yəni ki siz onu tullamağınıza ehtiyac yoxdur.
Yağlı boyanı fırçasını isə yenə də salırsınız belə bir tinerin içərisinə yuyursunuz. Çalışın ancaq lap da bankanın dibinə vurmayın fırçanı. Çünki dibində olan bütün kirlər yenə suyu bulanlıq edəcəkdir və o da fırçanızı yaxşı təmizləyə bilməyəcəksiniz. Ondan sonra mütləq yenə bir dəsmalın üstündə silirsiniz, yenidən təmizləyirsiniz. Və sonda əgər rəsiminiz bitibsə, mən məsləhət görərdim ki, tinerlə təmizləyib bitirdikdən sonra hər bir marketlərdə satılan 72%-lıq sabunlar olur. Bu sabunların üzərinə fırçaları sürtüb, sonradan suyun altında yumağı məsləhət görürəm. Və oldu ki, deyək ki, yadınızdan çıxdı fırçalarınız qurudu. Səhərçi gün biz bunu necə təmizləyə bilərik və köhnə fırçalarınızı yenidən istifadə üçün necə yararlı edə bilərsiniz? Təbii ki, bu lap da daşlaşmış fırçalara aid deyil, ancaq bir az əgər bərkibsə onu yenidən istifadə üçün yararlı hala gətirə bilərsiniz. Bunun üçün isə adi bir bankanın içərisinə çaydanı qaynadırsınız. Qaynaya-qaynaya fırçalarınızı qoyub üstündən suyu tökürsünüz. Bir də onu deyim ki, fırçaların çalışın bu dəmir hissəsinə qədər su gəlsin, lap taxtlarını körlanmasın. Bu hissəni belə deyim, köhnəldir və əldə də rahat olunur istifadə edilmək. Və 10-15 dəqiqə müddətdə fırçalar qalır suda. Sonradan onu götürürsünüz 72% sabunla. Sabunun üzərinə belə sürtə-sürtə yenidən onu yuyursunuz. Əgər görsəniz ki, biraz daha belə deyim, möhkəmliyi qalıb, bunu yenidən ikinci, üçüncü etapda da edə bilərsiniz. Və bundan sonra fırçalarınız ən azı ilk günkü qədər olmasa da yararlı ola biləcəkdir. İndi mən sizə boyalar haqqında danışmaq istəyirəm. İlk öncə sizə akril boyalardan danışmağa başlayacağım. Akril boyaları mən ümumiyyətlə 3 firmanın kimi 3 ölkənin istehsalı olan akrilləri istifadə edirəm. Bu akrillərin fərqi bir-birindən nələrdir, bunların arasındakı qiymət fərqləri nə qədərdir? İndi biz sizinlə bunlar haqqında danışacağıq. Ümumiyyətlə akrillər Rusiya, Türkiyə və Çin istehsalı olan akrillər mövcuddur hal-hazırda. Mən bunların üçündən də istifadə edirəm. Fərqləri nədədir? Gəlin onlardan danışaq. İlk öncə sizlərə Rusiya istehsalı olan akril boyalardan danışmaq istəyirəm. Bunlar hansılardır? Rusiya istehsalı olan akrillər Nevskaya Palitranın Ladoga adı altında buraxdığı belə bir bankalarda olan akril boyalarıdır. Bunlar 220 milli olur və qiyməti təxminən 10 manatdır. Bundan daha kiçiyi isə 100 milli olan belə bir qabda olan boyalardır ki, bunların da qiyməti təxminən 5 manat civarındadır. Ola bilir ki, bəzən qəpi ilə qiymətləri dəyişə bilir. 5 neçə də ola bilir, 4 neçə də daha artıq da ola bilir. Yəni, bunu dəqiq demək mümkün deyil. Və bunların belə bir tübük halında da akril boyaları mövcuddur. Bunlar isə 46 qram olur. Ancaq qiymətlərini hal-hazırda sizə dəqiq deyə bilməyəcəm. Çünki artıq demək olar ki, uzun zamandır ki, alanda ən böyük qabdan alıb istifadə edirəm. Çünki o daha çox işimə yarayır. Həm qramda, həm də qiymətdə uduram. Ancaq siz təzə başlamışsınızsa və sizə bir o qədər də ehtiyac yoxdursa əgər, böyük bankalarda almağa ilk öncə siz belə bir tübüklərdən başlaya bilərsiniz. Hətta bunların daha kiçik, belə bir kiçiklikdə olan boyalarda mövcuddur. Bunlar isə əksərən nabor hallarda satılır. Nabor vəziyyətdə isə qiymətini yenə də mən sizə dəqiq deyə bilməyəcəm. Çünki çoxdan da almıram. Ancaq çalışıb qiymətləri öyrənib videonun altında bunu sizlərə mütləq ki qeyd edəcəm. Və akril boyaların haqqında onu da demək istəyirəm ki, məsələn, deyək ki, belə bir bənövşə akril boyanız var və siz bunun rəngini açmaq, çox açıq bənövşə rəngdən istifadə etmək istəyirsiniz. Bunun üçün isə sizin köməyinizə gələcəkdir. Bunun ağ rəngi olan akril boyasından, ümumiyyətlə, boyalarda ən çox istifadə olunan rəng ağ rəngdir. Çünki rəngləri açmaqda ağ rəngdən istifadə olunur. Bunun üçün mütləq sizə lazım olacaqdır. Palitra, hansı ki palitra rəngləri qarışdırmaq üçün istifadə olunan belə bir şeydir ki, qiyməti 50 qəpik, 1 manat bu civarlarda olur. Palitranızda ağ rəngdən biraz qoyub, azca da biraz da bənövşə rəngdən üzərinə əlavə edib qarışdırsanız, çox açıq bir tonda bənövşə rəngi alacaqsınız. Bənövşəni nə qədər çox əlavə eləsəniz,
renginiz biraz daha tümlüye doğru gidecektir. Ümumiyyətlə, akril boyalar su ilə istifadə olunur. Mütləq yanınızda bir bankada təmiz suyunuz olsun. Fırçanız quruduqda suya batırıb, yenidən boya batırıb istifadə edə bilərsiniz. Gəlin biraz da Türkiyə istehsalı olan kadens boyaları haqqında sizə məlumat verim. Kadens boyaları ümumiyyətlə qiymətli neçə olur? Kadens boyaları belə bir qabda olur. Bunlar 120 ml olur. Təxminən qiyməti 5 manat civarında olur. Ancaq bunların qızılı və gümüşü rəngləri də mövcuddur. Hansı ki, qızılı və gümüşü rəngləri biraz daha baha qiymətə satılır. Məsələn, belə bir adi, hansı məsələn deyək ki, sarı bir rəngdir, 120 ml-si 5 manatdırsa, belə bir qızılı rəngin 70 ml-si 6 manatdır. Bunun 120 ml-si isə 8 manatdır. Ancaq sizə 8 manatlıq almağı daha tövsiyə edərdim. Çünki orada həm də qramda, həm qiymətdə siz udursunuz. Akril boyalar da yenə də yəni kadensin akril boyaları, Rusiyan akril boyaları kimi onun da rəngini açmaq mümkündür. Onda da yenə ağ rəngdən, bayaq da sizə danışdığım kimi, baxın, palitra budur. Belə bir palitrada ağ rəngdən döküb, üzərinə başqa bir rənglərinizi əlavə edib, rənglərini açıb istifadə edə bilərsiniz. Yəni, fərqləri isə odur ki, Rusiya boyaları ilə fərqləri. Rusiya boyaları daha qatı olur. Ona görə də suyla istifadə də olunduğu üçün daha çox, belə deyim, işinizə yarayar. Kadens boyaları Rusiya boyalarına nisbətdə bir az daha duru olur. Kadens boyaları haqqında bu qədər. Və akrillərdə üçüncü olaraq gərək Çin istehsalı olan akril boyaları. Bunlar Maries adı altında buraxılan bu boyalardır ki, bu əlimdə gördüyünüz bankada 330 ml-dir və bunun qiyməti 8 manatdır. Və bundan əlavə bunun daha kiçik olanı var ki, bu isə 100 ml-dir, qiyməti 2 manat 50 qəpikdir. Çin boyaları dedikdə ümumiyyətlə, yəqin ki, ağınıza gəlir ki, bunların keyfiyyəti aşağıdır. Xeyr, elə deyil. Çin boyaları deyərdim ki, heç də Rusiya və Türkiyə istehsalı olan boyalardan geri qalmır. Qatılığı hətta Rusiya boyalarına daha yaxındır. Və onları da həmçinin Rusiya və Türkiyə istehsalı olan boyalar kimi belə bir palitranızda ağ rəngə müxtəlif rəngləri qatmaqla rənglərini aça bilərsiniz. Bu əlimdə gördüyünüz palitranın qiyməti 50 qəpikdir. Bundan əlavə, əgər daha böyük palitra almaq istəsəniz, 1 manat, 2 manat və daha artıq qiymətlərdə ola bilər. Və nəhayət gələk yağlı boyalara. Yağlı boyalar nə üçündür, nə zaman istifadə olunur və nə ilə istifadə olunur? Yağlı boyalar kətan üzərində istifadə üçündür, həmçinin divar rəsimlərində də istifadə edilə bilər. Yağlı boyalar da akril boyalar kimi bir neçə ölkənin istehsalı var. Bunlardan biri Rusiya istehsalı olan boyalardır. Yenə də Nevska palitranın Vladoga brendi altında satılan belə bir tübüklərdə olan boyalardır. Bu boyaların qiyməti təxminən 3 manat neçəsə qəpik, 4 manat, 4 neçəsə və 5 neçəsə belə bir qiymətlər arasında dəyişir. Tam dəyək qiymətləri deyə bilmirəm. Çünki belə deyim, qiymətlər bəzən dəyişir və bunu yadda saxlamaq biraz çətin olur. Bunun özəlliyi nədir? Təbii ki, Rusiya boyaları ümumiyyətlə keyfiyyətli boyalardır, qarışmasında rahatdır və onun xüsusi özünün yağları var ki, bu yağlar vasitəsilə istifadə olunur. Yağlı boyaları qəti sürətdə su ilə istifadə eləməyin. Onlar yalnız özünün yağları vasitəsilə istifadə olunur və ya siz özünüz də yağ hazırlaya bilərsiniz. Yağlı boyalarınızı istifadə etmək üçün yağları necə özünüz ev şəraitində hazırlaya bilərsiniz. Bunun üçün bütün tikinti materiallarında satılan belə bir parket lakı var. Star mənim aldığım budur. Bununla alırsınız, təxminən 5 manata olur bu lak. Bu lakdan bir ədəd belə bir qab götürüb, onun içərisində biraz tökürsünüz. Ondan sonra evinizdə olan hər hansı bir duru yağdan əlavə edirsiniz və üzərinə də tinir.
Bu üçünü qarışdırırsınız. Bu ümumiyyətlə tanik adlanır. Bundan istifadə edə bilərsiniz. Bundan rəssamlıq ləvazimatları mağazasından aldığınız yağın arasındakı fərqlər nələrdir? Bunların müsbət və mənfi tərəfləri vardır. Mənfi tərəfi odur ki, siz bunda nə istifadə edəcəksinizsə, bilin ki, bir müddət sonra işlərinizdə bir əsarlama olacaqdır. Bu daha çox özünü daha çox açıq rəngdə, belə deyim, çəkilən rəsm əsərlərində özünü göstərir. Müsbət tərəfləri isə odur ki, sizin boyanız daha tez bir zamana quruyacaqdır, çünki lak onları daha tez qurudur. Yenə də seçimi sizin üzərinizdə buraxıram. Yağlı boyalarda da yine akril boyalarda olduğu kimi Çin istehsalı olan boyaları mövcuddur. Bu boyalar da yine Maries adı altında satılan belə bir tübüklərdə olan boyalardır. Bunlar da 50 milli olur, qiyməti isə 2 manatdır. Rusiya boyalarında isə 46 milli olur. Yəni qramda da qiymətdə də Çin istehsalı olan yağlı boyalar daha sərfəlidir. Həmçinin bunların belə bir böyük tübüklərdə olan yağlı boyalar da mövcuddur. Bunlar isə 170 milli olur. Bunların isə qiyməti 5 manatdır. Mənim sizə göstərdiyim ağ rəngdir. Ağ rəng boyaları belə bir böyük tübüklərdə almağınızı məsləhət görürəm. Çünki ağ rəng daha çox istifadə olunan rənglərdir. Yenə akrili boyalarda olduğu kimi yağlı boyalarda da rəngləri ağ rənglərlə qataraq rənglərini dəyişdirə bilərsiniz. Ümumiyyətlə gördüyünüz yağlı boyaların bütün rənglərini bir-birinə qataraq başqa rənglər əldə edə bilərsiniz. Bu da sizin zamanla işlədikcə əliniz açılacaq və özünüz öyrənəcəksiniz. İndi isə gəldik videonun mənim üçün ən maraqlı olan hissəsinə. Nəyə görə maraqlı deyirəm? Çünki bu vitraj boyaları haqqında olacaqdır. Mənim ümumiyyətlə rəssamlıqda ən çox istifadə etdiyim texnika vitrajdır. Bunu məni Instagramdan izləyən izləyicilər də yəqin ki bilir. Bu arada mənim Instagram adresim Gülçin Aslanlı. Orada məni izləyə bilərsiniz. Orada mən bütün əl işlərimi, şəkillərini paylaşıram. Ümumiyyətlə vitraj sənəti nə deməkdir? Vitraj sənəti bir şüşə sənətidir. Vitraj iki halda mövcuddur. Biri şüşələri kəsilərək bir-birinə birləşdirilməsi, ikincisi isə metod ustası Rospis deyilir buna, çəkmək üsulundan, yəni boyalarla şüşə üzərində çəkməklə bu həm pəncərə şüşələri üzərinə aiddir, həm qapı şüşələri, həm də arxada gördüyünüz şüşə qablar üzərində rəsmlərə aiddir. Gələk ki, bunlarda hansı boyalar mövcuddur və bu boyalar hansı ölkənin istehsalıdır, hansı istehsal olunan boyalar daha keyfiyyətlidir, fərqləri, müsbət və mənfi tərəflərini sizlərlə bölüşəcəm. Öncəliklə bunu deyim ki, vitraj boyaları da yenə akrildə olduğu kimi mənim əlimdə sadəcə olanlar 3 ölkənin istehsalıdır. Amma bundan artıq da olanlar var. Sadəcə mənim hal-hazırda istifadə etdiklərimi sizlərlə bölüşmək istəyirəm. Bunlardan Rusiya istehsalı olan boyalardan öncə danışım. Belə bir qablarda olan, nabur halında satılan vitraj boyaları da var. Dekola firmasının. Ancaq mən bunu bir o qədər məsləhət görmürəm. Ən çox yeni başlayanlar ondan istifadə edir. Qiymətinin, belə deyim, aşağı olmasına görə. Ancaq keyfiyyətini bir o qədər bəyənmirəm. Bir də Dekolanın belə bir-bir satılan rəngləri də mövcuddur ki, bu da üzərində yazılıb Glass and Ceramics. Yəni, həm şüşə, həm də keramika üzərində istifadə etmək olur. Bunun qramı 50 qramdır. Qiyməti isə 3 manat 50 qəpikdir. Bununla bunun qiymətini isə unutmuşam. Çünki artıq uzun bir zamandır ki, belə deyim, bundan almıram. Yeni başlayanda sadəcə almışdım ki, fərqlərini bilmək üçün. Ancaq bir o qədər məsləhət görmürəm. İkincisi isə keçirik Almanya istehsalı olan Marabu adı altında satılan belə bir vitraj boyalarına. Bunlar çox duru halda olur, şəffaf olurlar. Şüşənin bu birisi tərəfinə çəkildikdə o birisi tərəfini siz görə bilirsiniz. Yəni Rusiya istehsalındakı kimi mat deyil. Bunların qiyməti neçədir? Kiçikləri 15 qramı 4 manat, 50 qramı isə 10 manat 60 qəpik. 60 qəpikdir. Və Niderlandın istehsalı olan boyalardan danışmaq istəyirəm. Bu boyalar isə demək Marabu boyalarından 1 qram artıqdır. Ancaq
Qiyməti eynidir, 4 manatdır. Bunları marabu boyalarından fərqləndirən keyfiyyətləri nələrdir? Mənim ən çox etrafda sevdiyim boyalar Niderland boyalarıdır. Onlar daha keyfiyyətlidir, soyulmurlar, qalıcıdırlar. Ancaq marabu boyalarında isə belə bir mənfi xüsusiyyəti var. Ən çox da nəmişlik olunanda və ya bir müddət qaldıqda soyulub qopması kimi belə bir mənfi tərəfi var. Həmçinin marabu boyalarının qızılı rəngləri də mövcuddur. Mənim ən çox istifadə elədiyim belə bir rəngdir. 814 kodu altında satılır. Bunun da qiyməti yenə 4 manatdır. Yenə də qramı 16 qramdır. Bunu da məsləhət görürəm, ala bilərsiniz. Həmçinin vitraj boyalarında başqa brendlərin də boyaları mövcuddur. Bunlara məsələn Fransanın PB olsun da demək olar. Onların qiymətləri də daha bunlardan hardasa bir 2 qat daha bahadır. Ondan sonra keçək sizlərə vitrajda istifadə olunan konturlardan danışım. Konturlar nələrdir? Konturlar əgər videolarda, şəkillərdə hardasa görmüşsünüzsə fikir verərsiniz ki, orada çəkilən xətlər var. O xətləri çəkmək üçün konturdan istifadə olunur. Burada mən belə bir qabın içərisində konturlarını saxlayıram. Burada bütün konturlardan demək olar bir rəng mövcuddur. Bu Rusiyanın Dekola firmasının olan bu konturlarıdır. Qiymətləri isə 3 manat 50 qəpik olur. Qızılılarında, başqa rənglərində görürsünüz ki, bəzən aşağı da ola bilir. Bunlar isə açılır, bu hissəsi bağlı olur, o deşilir, ondan sonra bağlanır və belə bir qapağı ilə basılaraq istifadə olunur. Necə ki, diş məncunu çıxır, bunun kimi bu da basılıb istifadə olunan bilir. Quruma müddəsi bunun təxminən 15-20 dəqiqə, yarım saat çəkir. Fenlə də quruda bilərsiniz, əgər tələsirsinizsə. Vitraj boyalarında isə marabunun qurmağı təxminən 2 gün çəkir. Yəni tam quruyub, belə deyim, qutuya girib yapışmamasından söhbət gedir. Niderlandda isə bu 4-5 gün demək olar çəkir, yapışqanlığı qalır. Çünki onun yanını qutuya yerləşdirib harasa göndərmək istəyirsinizsə, ən azı 4-5 gün qurumasını gözləyin. Vitraj boyaları haqqında bu qədər. Bir də onu deyim ki, vitraj boyalarında istifadə etdiyiniz fırçaları mütləq və mütləq rastivalitinə yaxşı-yaxşı yuyun. Çünki ən çox fırçaları qurudan boyalar, vitraj boyalarda ona görə ki, onlar lak tərkib edirlər. Və bir də vitraj boyaları haqqında onu da deyim ki, əgər deyək ki, bir ədəd, məsələn, belə bir armudlu stəkanı bəzəmək istəyirsiniz. Şişə qab adi alırsınız. Mən bunları Paşa Bahçe firmasından alıram. Onların məhsullarını daha çox bəyənirəm. Onlarda ümumiyyətlə demək olar qabların əksəriyyəti belə sadə şişələrdən ibarətdir. Üzərində heç bir bəzək yoxdur. Bunların üzərində ümumiyyətlə başlamadan öncə siz mütləq yaxşıca bunu yuyursunuz, qurudursunuz və üzərini mütləq və mütləq spirtlə silirsiniz. Spirti isə ya təbii ki apteklərdən əldə edirsiniz kiçik qablarda ya da mən daha çox özüm çox istifadə elədiyimə görə marketlərdə satılan xan spirti var. O spirtdən alıram. Hazırda da məndə belə bir boş qab var idi. Bunun içinə spirti tökmüşəm. Belə istifadə edirəm. Və sizə mütləq pambıq lazım olacaq. Pambığa spirti batırıb yaxşıca silirsiniz ki, şüşənin üzərində xırda da olsa bir ləkə qalmasın, bir belə deyək, toz zərrəciyi qalmasın. Çünki o toz zərrəciyi bu şişə olduğuna görə təbii ki, boyanı içinə çəkmir. Boyanın üzərində istərsəməz pis bir görüntü yaradır. Bunun üçün mütləq bundan istifadə edirsiniz. Və əgər deyək ki, kontur çəksiniz, xırda bir səhvləriniz olduğunu silmək istəyirsiniz, böyük bir pambığı ora, belə deyim, salıb da körlamayın. Çünki işinizi körləyə bilərsiniz. Bunun üçün belə bir qulaq çöplərindən də istifadə edə bilərsiniz. Bu daha xırdadır. Spirtə batırıb silə bilərsiniz. Sonra bir dəqiqə gözləyin, tam qurusun spirt. Ondan sonra davam edin. Bir də diş çöplərini də xırda belə pambığı bağlayıb da elə də istifadə edə bilərsiniz. Onlar qulaq çöplərindən daha incə olur. Vitraj boyalarından bu qədər. İndi isə keçək, heykəltaraşlığa kimin marağı varsa ekranın yaxını otursun.
Mən onlara izah edəcəm. İndi baxın, əlimdə gördüyünüz adı Glina'dır. Glina nədir? Glina heykəltaraşlıqda ümumiyyətlə istifadə olunan bir materialdır. Bununla siz ev dekorasiyonunda belə deyim, istifadə edə bilərsiniz. Özünüz üçün evdə heykəllər hazırlamaq istəyirsiniz. Dekor, belə deyim, ən çox önündə dəbdə olan Afrikan modelləri belə deyim, hazırlayırlar. Bunları istifadə eləməkdə yararlıdır. Və ya özünüz istifadə eləməyiniz üçün sep olsun, sırğa olsun, üzük olsun belə bir aksesuarları da hazırlamaqda istifadə edə bilərsiniz Glina'dan. Bu mənim hazırladığım əl işidir. Bunu sizə göstərmək istəyirəm. Belə bir boyunbağı hazırlamışam. Afrikan qadında arxasında isə yaşıl bucul yarpaq var və ona belə bir şumurlar və aksesuar əlavə eləmişəm taxmaq üçün. Bunları da 28-də bir mağaza var. Onun da ünvanını altından tam yazaram. Oradan belə bir aksesuarları əldə edə bilərsiniz. Glina'nı ümumiyyətlə boz rəngdə almışam. Bunu istifadə, belə deyim, formaya verdikdən sonra qoyursunuz qurumağa. Məndəki Glina öz-özünə quruyan Glina'dır. Yəni, bişirməyə ehtiyac yoxdur. Bu isə təxminən 24 saat ərzində quruyur. Məsələn, deyək ki, axşam 6-da siz bunu hazırladınız, bitirdiniz. Sabah axşam 6-da artıq bunu rəngləyə bilərsiniz. Rəngləməyində isə akril boyalardan istifadə edə bilərsiniz və sonda da üzərini lak ilə örtə bilərsiniz. Laklar da həmçinin rəssamlıq mağazasında satılır və ya bayaq da haqqında danışdığım təmir tikinti materiallarında satılan parket lakından da istifadə edə bilərsiniz. Ümumiyyətlə bunlar başqa rəngləri də olur, boz rəngi də olur. Yəni, boz rəngini alıb da istədiyiniz rəngləri sonra rəngləyə bilərsiniz. Bu 500 qramlıqdır. Mən bunu almışdım. 4 manat 50 qəpiyə. Bunun bir kiloluğu da olur. Onun da istifadə edə bilərsiniz. Bunlar ümumiyyətlə necə bir materialda olur, onu öncə izah edeyim. Yəqin ki, hər birimiz məktəbdə uşaq vaxtı plastirindən istifadə etmişik. Plastirini necə ki, əgər siz istifadə edirsiniz, eyni cürdə deyərdim ki, materiallarda oxşarlıq çoxdur. Ancaq bunun belə bir işi var. Mütləq bunu istifadə edərkən əlinizin altında su olmalıdır. Əlinizi suya batıb istifadə edirsiniz. Çalışın ki, bunu Glina'nı istifadə edərkən Glina əlinizdə qurumasın. Onu daima su ilə, amma suyunu da çox eləməyin həddindən artıq. Sadəcə əlinizə batırırsınız, sonra onu yoğura-yoğura istifadə edirsiniz. Qurumasın, quruduqca o çünki çart verir. İstədiyiniz görüntünü əldə eləməyə bilərsiniz və bunu istifadə edərkən belə bir bunlar adətən 4 ayaq deyilir, evdə yuxarı yaymaq üçün istifadə olunur. Onun belə bir rəssamlıq ləvazimatlarında kiçik versiyaları var. Səhv eləmirəmsə 5 manata almışdım oqlovu ilə bir yerdə. Bunun üzərində də yayıb da istifadə edə bilərsiniz və evdə əgər dik, taxta, belə bir şeylər varsa ya da şişə olsun, onların üstündə də istifadə edə bilərsiniz. Glina haqqında da bu qədər. Məncə artıq hər bir materiallar haqqında danışdım. Ola bilər ki, nələrisə unutdum. Bunları videonun altında mesaj bölməsində mənimlə əlaqə saxlaya bilərsiniz. Mənə suallarınızı yazın, təkliflərinizi yazın. Hətta iradlarınız varsa onu da çox xoş qəbul edərək onları da yazın. Mənim üçün bu videonu çəkmək çox xoş oldu. Öz belə deyim, bildiyim hər şeyi sizlərə öyrətmək mənim üçün xoşdur. Əgər sizin də yenə də deyirəm suallarınız varsa mütləq mənimlə əlaqə saxlayın. Mən məmnuniyyətlə sizin suallarınıza cavab verəcəm. Və bir də sonunda onu deyim ki, sizdən bir xahişim var. Mənim videomu izləyib sona qədər əgər bəyəndinizsə mütləq videonun altında bəyən düyməsini basın və YouTube kanalıma abunə olmağı unutmayın. Çünki bu mənim üçün çox önəmlidir. Sizin dəstəyinizi gözləyirəm. Əgər videomu bəyəndinizsə və baxış sayı çox olduqda təbii ki, mən daha da həvəslənəcəm. Sizlərlə tez-tez videolar çəkib, videolar vasitəsilə sizə onlayn dərslər keçərək bildiyim qədəri ilə bu sənətin incəliklərini öyrədəcəm. Təşəkkürlər, sağ olun.